Salam, mən Steam L Akademiyanın rus dili müəllimi Əsgərzadə Samira. Bu günləri sizə 5 aprel keçirilmiş sınaq imtahanının sualların cavablarının izahını verəcəm. Gəlin ilk öncə dinləmə ilə tanış olaq, sualların cavablarını axtaraq. Birdən 5-ə qədər dinləmə sualları gəlir. Mütləq və mütləq suallarını tanışın, sonra da artıq cavablarını axtarın. Gəlin dinləyək. Какой вид спорта нравится вам больше? Волейбол или баскетбол? Мне нравится баскетбол. И я с детства занимаюсь этим видом спорта. Прекрасно. Вы знаете, как появился баскетбол? Нет, об этом я не знаю. Burada belə bir ifadədə deyir ki, вы знаете, когда появился баскетбол? Yəni nə vaxt yaranıb basketbol? Və mən burada deyilir ki, xeyr, mən yəni bilmirəm. Очень люблю смотреть, когда играют в баскетбол, но я хотела бы узнать. Зимой 1891 года студентам колледжа молодежной христианской ассоциации из Спрингфилда, штат Массачусетс, вынужденным выполнять гимнастические упражнения, считавшиеся в то время единственным средством приобщения молодежи к спорту, было очень скучно на занятиях физического воспитания. Однообразию таких занятий необходимо было положить конец. Выход из этого положения нашел преподаватель колледжа Джеймс Нейсмит. Burada 5-ci suala fikir verin. Bu Carter Vernon versiyonu, yəni doğru dialoqa uyğun olaraq. Burada artıq görürsünüz, James Naismith bu pedaqoqum v kolleci və əgər dinləmədə də deyilir ki, bu prepodavatelin kolleci, avtomatik olaraq 5-ci sualın cavabı bizə C variantı olur. 21 декабря 1891 года он привязал 2 корзины из-под персиков к перилам балкона спортивного зала и, разделив 18 студентов на 2 команды, предложил им игру, смысл которой сводился к тому, чтобы забросить большее количество мячей в корзину соперников. Забавно. А как он начал распространяться? Родоначальник баскетбола колледж молодежной христианской ассоциации поначалу активно занимался регулированием и распространением игры. Baxın, ikincidə неверно, doğru olmayan deyir. Родоначальник баскетбола является любительский спортивный союз. Yəni onun banisi basketbolun. Amma burada artıq avtomatik olaraq dediyim kimi onun öncə də dialoqa səslənmiş, yəni o deyildi deyə avtomatik olaraq dediyim kimi əsasən də James Naismith bu haqda deyirdi. Gəlin ona görə avtomatik olaraq burada artıq bizdə ikinci sualda B variantı səhv olur, amma yenə dinləyək. Однако десятилетия спустя руководство пришло к выводу, что эта деятельность препятствует реализации основной миссии учебного заведения и приняло решение дистанцироваться от нового вида спорта. В 1898 году была предпринята Baxın, üçüncü sualın cavabında olan тысяча была предпринята və onu eşidəndə artıq avtomatik olaraq cavabın tamamı o olacaq. создать профессиональное объединение, Национальную баскетбольную лигу. Однако Və она avtomatik olaraq bizdə 3-də cavab olur A. Nasionalная баскетбольная лига. существовала лишь 5 лет. После Первой мировой войны ответственность за правила и руководство взяли на себя 2 любительские организации: Национальная ассоциация студенческого спорта и Любительский спортивный союз. Və avtomatik olaraq bayaq da biz 2-də demişdik B cavab niyə Radonacnik olmaz? Ondan sonra artıq bu hadisələrdən sonra artıq özünə məsuliyyəti götürüblər. Artıq Любительский спортивный союз və amma onun banisi sayılmır deyə avtomatik olana görə yenə də dəqiqliyinə 2B variantıdır. Активную роль в популяризации баскетбола играл в то время и его непосредственный создатель Джеймс Нейсмит. Но первые профессиональные баскетбольные команды начали Avtomatik olaraq baxın, когда появились первые баскетбольная команда, cavabı dinləyək. в начале 20 века. Avtomatik olaraq ona görə 1-dədir, bizdə D variantı olur. Первые международные правила игры были приняты в 1932 году. Avtomatik olaraq 4-də də görür, первые международные правила были в 1932 году. Ona görə 4-də də bizdə C variantı olur. Beləliklə sualların cavabları 1 bizdə olur D, 2 olur B, 3 olur A, 4 olur C, 5 də olur C. Когда баскетбол дошел до России, Baxın, sonda da Rusiya haqqında deyir. Məsələn, 5-də doğru istəyirdi, amma Rusiya baxın, в России баскетбол начали играть в 1898 году, amma dinləmədə deyir Россия в баскетбол начали играть в 1906 году в 906-cı ildə avtomatik olaraq bu da doğru cavab olmaz.
Keçirik mətnə, mətnin suallarına baxırıq. Mətnin sualları mən hər zaman deyirəm ki, mətni oxumayın. Əgər tərcüməni bilmirsə, avtomatik olaraq sualların cavabını axtarmağa başlayın. Əks halda sizin üçün çox çətin olacaq. Və gəlin birinci 6.1-dən başlayaq. Deyir ki, удобрения и пестициды, yəni baxaq elə burada. Удобрения и пестициды важны для городского хозяйства, но они могут привести к негодности почвы. Bir də axtaraq, 6.1 bizdə hardadır? Baxın mətnə, burada yazılıb ki, удобрения и пестициды важны для сельского хозяйства. Amma burada yazılıb для городского хозяйства. Ona görə avtomatik olaraq bizdə 6.1 olur B variantı. Gəldi 6.2. Problema загрязнения окружающей среды не так сложна, как сожжение. Yəni o qədər yəni ciddi deyil, o qədər də çətin deyil necə ciddidir. Mən də baxıram 6.2 bizdə olur. Baxaq burada. Baxın, проблема загрязнения окружающей среды не так же сложна deyir. Niyə yoxdur burada? Так как и серьезно. Avtomatik olaraq ona görə 6.2 də bizdə B variantı olur. Gəlir 6.3-ə baxaq. Deyir, отходы, которые выбрасываются либо зарываемые в землю, приводят к тому, что почва попадает опасно для всего живого химиката. Yəni, gəlin 6.3-ün də cavabını axtaraq. Burada deyir, baxın, отходы выбрасывают в землю или зарываем в землю приводит к тому, что почва попадает опасно для всего живого химиката. Avtomatik olaraq doğru cavabdır. Ona görə 6.3 bizdə A variantı olur. 6.4-ə baxaq. На загрязненной почве могут выращиваться качественные продукты. Əlbəttə ki, çirkləndirilmiş torpaqda keyfiyyətli məhsullar olmayacaqlar. Buna görə biz də baxırıq, bu 6.4 bizdə hardadır? Gəlin baxaq, bu yanlarda olmalıdır. Baxın, на загрязненной почве не могут выращиваться. Amma orada могут deyil, ona görə avtomatik olaraq bu da 6.4-də bizdə olur, səhv variant. Gəlir 7-yə. Прямом значении, yəni həqiqi mənada mətndə hansı ifadələr verilib? Середина прошлого века, yəni keçmiş əsrin ortaları ola bilər. Зарывать в землю, yəni torpağı nəyisə qazmaq ola bilər. Пути сокращения olmaz, əlbəttə ki, yəni onun ixtisarlaşma yollarına söhbət gedir. 4-də deyir, закон заставляет, yəni qanunlar məcbur edirlər. O da avtomatik olaraq olmaz. Ata-ata gedin. Atıram 4-ləri atıram, yəni çünki dəqiq olmaz. Живые существа, yəni canlı məxluqlardan söhbət gedir. O da olar. Ona görə bizdə 7 avtomatik olaraq E variantı olur. 8-də каким предложением можно завершить текст? Əgər mətnin sonuna baxsaq, yəni necə biz tamamlaya bilərik bu mətni? Deyir, однако загрязнение должно уменьшаться постепенно, yəni yavaş-yavaş. Ученые-инженеры должны найти пути сокращения и вредных выбросов в атмосферу. И burada artıq dediyim kimi məntiqli olar. Bizdə baxayım cümləyə. Надо стремиться сохранить планету для будущих поколений. Deyir ki, biz çalışmalıyıq ki, planeti qorumalıyıq. Nə üçün? Biz planeti qorumalıyıq. Növbəti bizim dediyim kimi pokoleniyalar üçün, yəni gələcəkdə olan nəslimiz üçün qorumalıyıq. Çünki o bunları niyə seçə bilmir? Atıram, burada deyir ki, niyə ciddi meralar tətbiq görməliyik və yaxud da öz masştablarına görə bizə atıram, gələcəkdə olan okeanı xatırladır. Yəni məntiqsizdir. 9-da раскройте значение текста слова. Mən də baxıram, отходы hardadır? Bu da nədən? Atıram, bizim dediyim kimi qalıqlardan söhbət gedir. Mən bunları heç birini seçə bilmirəm, çünki problemlərdir bu. Nə bilim, açıq təmizləyici olan şeylərdən söhbət gedir. Nidasaz çatışmaması, predmet hansı bir əşyalardan söhbət gedir. Qalır astatik, ona görə 9-da da bizdə C variant doğru cavab olur. Gəlir 10-da deyir, hansı sualın cavabını mətndə biz tapa bilərik. Məsəl üçün, 1-də deyir ki, burada doğru cavab 1, 4, 5-dir. Что влияет на состояние окружающей среды? Mən də baxıram. 11 bizdə hardadır? Deyir, что влияет на состояние окружающей среды? Bir də baxayım. Burada avtomatik olaraq baxın, burada deyir ki, воздействие человечества на окружающую среду возросло. Artıq dediyim kimi, insanın təsiri, yəni ətraf mühitə, yəni çox yəni qalxıb. Avtomatik olaraq bu sualın cavabını biz tapa bilərik mətnin içində. Gəldi 2-yə, deyir, почему животные всегда загрязняли окружающую среду? Niyə deyir, heyvanlar həmişə ətraf mühiti çirkləndirdilər? Bununla bağlı, yəni burada yoxdur, ona görə ikinci sualı götürmürük. 3-də deyir, чем связано развитие промышленности? Nə ilə əlaqədarılıb sənayenin, yəni inkişafı bununla da bağlı bizdə yoxdur. Amma 4-də deyir ki, развитие промышленности приводит к гибели многих видов флоры и фауны. Flora и fauna bilirdik, bitki aləmi, heyvan aləmi. Burada da vardı. Baxın, развитие промышленности dediyim kimi bunlar nəyə gətirib çıxardırlar? Baxın,
Развитие промышленности, увеличение городов сделало экологические проблемы не просто злободневными. Бахан, воздух, вода, почва, они для существования. Потом катастрофические проблемы происходят, загрязняют для существования всех живых существ, yani canlı olarak ve avtomatik olarak dediğim kimi загрязненная вода, yani artık o çirklendirilmiş su bunlardan sonra губит рыб, других морских животных. Ona göre dediğim gibi problem sadece budur, dördü de götürür, beşte de deyir ki, что необходимо для существования живых существ. Mən də baxıram bu mətnin içində hardadır, yəni nə vacibdir? 15'e bak. Bakın burada var idi. Воздух, вода и почва необходимы для существования всех живых sуществ. Avtomatik olaraq dediyim kimi biz də onu doğru cavab olaraq götürürük. Gəlir ikinci mətnə. İkinci mətn biraz daha çətindir birinci mətnin nisbətən. 11.1-də deyir ki, сахарную вату deyir, можно сравнить с пышными облаками. Yəni biz onları müqayisə edə bilərik, pambıq, şəkər pambığı. Biz də baxırıq 11.1 bizdə buradadır. Baxın, əvvəldə cümlə belə başlayır. В цирке, в зоопарке во время прогулки по парку, в ярмарках дети, также взрослые, с удовольствием поедают pышные sladкие облака və tire сахарной vаты. Nə deməkdir? Yəni şəkər pambıqını yeyirlər. Onlar da baxın deyir ki, əgər şirin buludlara oxşursa, avtomatik olaraq bəli, onun oxşarlığı var. Ona görə 11.1 biz də A cavabı olaraq götürə bilərik. 11.2-də bizdə deyir ki, Avropa eksportirovala, yəni eksport edib şəkəri na Vostok, amma burada bizdə burada fərqli deyildi. Burada mətndə hardaydı? Avropa не eksportировала, а импортировала. Baxın, Avropa importировала сахар с Vostoka. Artıq avtomatik olaraq dediyim kimi 11.2 B variantı olar, səhv olar. 11.3-də deyir ki, стоматолог из Америки изобрел аппарат для изготовления сахарной ваты. Baxaq, burada düzü tam yazılmır, amma baxın deyir ki, американец Уильям Моррисон решил предложить потребителям доступное угощение. Və sonra da burada dediyim kimi, что он сделал? Və Моррисон изобрел, хотел увеличить число посетителей və s. ilə ki, amerikanец, значит, bəli, onunla bağlı doğru olar. Avtomatik olaraq 11.3-də bizdə doğru cavab olar. Dediyim kimi o aparatı yaradı və dediyim kimi, baxın, burada var axı onun aparatını. Где-то он изобрел им аппарат, изобретенный им аппарат. Yəni onun tərəfindən icad olub. 11.4-də deyir ki, употребление сахарной ваты повышает настроение человека. Yəni dedim ki, bununla da bağlı tamına cavab yoxdur. Amma yenə də azdan çoxdan biz bunu necə götürə bilərik? Atıram, baxın, həm sonda da baxın, burada var. Радуйтесь жизни, yani настроение, это, baxın, əgər bizə bu cümlə deyilir ki, paymi это вредно для здоровья, может испортить настроение, yəni əhval-ruhiyyəni korlaya bilər. Amma bəzən də yəni biz bunu yeyə bilərik. Yəni həmişə yox, hər zaman yox, amma yeyə bilərik və dediyim kimi əvvəllərdə də burada hardasa bununla bağlı oldu. Удовольствие поедать, yəni məmnuniyyətlə bunu yeyirlər və yaxud da dediyim kimi burada bağlı yenə də bir neçə hansı cümlələrdə var idi. Baxın, она состоит из сиропа, воды и один основного ингредиента радость. Yəni sevinç, yəni dediyim kimi atıram insanın əhval-ruhiyyəni yəni yaxşılaşdırır. Və gəldi biz 12-ci suala. 12-ci sualda deyir ki, на какой вопрос можно найти ответ в тексте? Yəni sualın cavabını tapa bilərik. 12-də bizdə D-dir. Və niyə dedi? Dedi deyir ki, в чем заключается принцип работы машины для изготовления сахарной ваты? Mən də baxam bu bizdə prinsip hardaydı? Baxın, принцип работы не изменялся. В чем его принцип? Растопленный сахар вливается сквозь сито, металлический барабан образует ницы, и потом собирается комок. Yəni dedim ki, onu artıq necə yaranmasına və necə etməsindən söhbət gedir. Ona görə avtomatik olaraq bizdə 12-də bu sualın cavabı doğru olaraq olur D. 13-də deyir ki, выделено в тексте слово. Mən də baxıram, işarə edilmiş söz dekorativni şariki. Mən burada doğru cavab olaraq olur D variantı, живописный. Niyə? Çünki məsələn, искусственный süni deməkdir. Dekorativ necə deyə bilərsə? Yəni, dekorativ, yəni gözəl görünüşlü mənasında olur. Delikatный, delikatный, yəni zərif, incə də deyə bilərsə. Экзотичный, экзотик. Цветистый, rəngərəng falan, yəni güllü, bəzəkli və s. ilə ki. Ona görə avtomatik olaraq qalır D. Çünki dediyim ki, D də elə bir mənzərəli çox gözəl olaraq olur. 14'te nə deyir? 14 vek из-за высокой стоимости основной ингредиент десерт из сахарного волокон və cümləni sizdən tamamlamaq istəyir. 14'te bizdə niyə D olur? Mən də baxıram 14-cü əsr buradan başlayır. Hardaydı bu 14-cü əsr? Gəlin baxaq. 14-cü əsrimiz hardan başlayırdı? Однако воздушный сахар был
Hardadır bu? Однако воздушный сахар был, где у нас тут есть однако. Bakın еще в Италии плавили сахар в кастрюле вилкой, наматывали ve bundan sonra bakın поскольку основной ingredient был на вес золота, yani artık dediğim gibi kızılla ölçülürdü. Так как Европа импортила сахар с Балтии, это лакомство было доступно лишь высшему обществу. Высшее общество ne demekti? Yani dediğim gibi yalnız üst təbəqə buna özünə yeyə bilərdi, yəni ala bilərdi. Ona göre burada doğru olarak 14'te de cevap olur. Deyir, производился в маленьком количестве только для состоятельных. Состоятельный, bogатый eyni şey deməkdir. Ona göre avtomatik olarak 14'te de olur. 15'te dediğim kimi mətnin məzmunu uyğun olar. Burada doğru cevap 2-3 olur. Burada deyir ki, от сахарную вату изготавливали специальных пекарни. Məsələn, harda satılır falan var idi, olurdu, edirdi deyirlər. Məsələn, mağazalarda və s. Amma pekarni artıq dediyim kimi sırf orada biz gedib nəsə almırıq. Orada istisal olan bir yerdə. Ona görə bununla bağlı yoxdur burada. İkidə deyir, İtalyanцы были мастерами приготовления салаты. Yəni sadəcə onlar da şirin pambığın ustadları idilər. Bunu doğru cavab olaraq götürə bilər. Çünki deyir ki, bax burada belə bir şey var idi. Bu deyir ki, воздушный сахар не был на шестом в Италии. Yəni yeni bir şey değildi. Yəni vardı artıq İtaliyada və onlar bunu edirdi. Значит, bunlar artıq bu işi bilirlər, bacarırlar. Üçdə də deyir ki, Моррисон решил, что сладкая вода должна быть общедоступной. Bəli, o qərara gəldi ki, Morrison хотел увеличить число посетителей, yəni ziyarətçiliyin daha çoğaltmaq istirdi və burada belə bir şey də var, доступный deyir. Morrison решил предложить доступное угощение, yəni hər kəs artıq bunu ala bilsin. Və 4 ilə 5 niyə götürmür? Çünki deyir ki, qədim vaxtda yəni şəkər pambığı yalnız ağ olmalıdır. Bununla bağlı bir şey yoxdur burada. Burada da 5-də deyir ki, 400-dən daha az yaşı var. Az olmaz, daha çox olar. Dediyim kimi, çünki bu bizdə haçandan artıq başlayırdı. Orada 14-cü əsrdə var və dediyim ki, nabar daha çox olar. Meyniyə olmaz, yəni az olmaz, çox olar. Gəldik qrammatik suallarımıza. 16-da bizdə C variantı niyə? Çünki roman psixologik olur, yəni psixoloji roman. Qalan bütün variantlar doğrudur. 17-də məcazi mənada sizdən söz birləşmələri istəyirlər və bizdə 17-də doğru cavab D olur. Niyə? Çünki D-yə baxaq, iki toplu отношения bizdə isti bir münasibətdən söhbət gedir, amma toplu havada isti su ola bilər, birləri atıram, C-ni gedir. Toplu vесна isti yazdan söhbət gedir, bəli, yaz isti ola bilər, ona görə üçləri də atıram, qalır ya D, ya E variantı. Topluqla isti baxışdan söhbət gedir, ona görə bu məcazi mənada olur, olmaz. 4'te de deyir, toplu heç isti bir görüşdə, ona görə avtomatik olaraq D variantı doğru cavabdır. 18 Ricci Varşevski nit səhvindən həmişə sayılara fikir verir. B variantı toplu sayılar var, qadın cinsindən uzlaşmaz. B variantı səhvdir. 19'da kak, yəni zərflər hansı ki kak sualına cavab verir. Çox vaxt direkt feilə fikir verir. Feildən sonra sual verir. Necə? Baxın, девочка выучила стихи наизусть, yəni necə əzbərə öyrəndi. 5. sualda var наизусть və вечером было интересно и спокойно, yəni maraqlı idi, sakit idi və ona görə avtomatik olaraq bizdə 19-cu sualın cavabı olur. Hardadır bu? B variantı. Baxın, yox, B variantı deyil. Avtomatik olaraq bizdə nə olur? Üçüncü 3 hardadır bu? Вечером был относительно интерес спокойно 3, sonra 5 və 3'dən 5 D variantı doğru cavab. Gəldi 20-yə dialoqu tamamlamaq və deyir ki, мне нравится поэзия Vahapzədir. Suallara baxsaq, əgər hamısı yaraşır, amma birinci baxaq, Ты любишь поэзию? Sən poeziyanı sevirsən? Bəli, mənim xoşum gəlir Vahapzadənin poeziyası. Мне нравится поэзия. Sonra deyir его poema, yəni onun hansı poeması? Deyir какая poema тебе больше нравится? O da deyir ki, его poema Şehidlər. Ona görə avtomatik olaraq 20-də bizdə D variantı doğru olur. 1 ilə 3. Ondan sonra esse gəlir və essedə deyir, некоторые думают, что с ростом использования мобильных телефонов и компьютера люди могут потерять способность общаться с глазу на глаз. Yəni bu artıq əgər inkişaf edicisi və daha çoxalırsa mobil telefonlar və kompüterin istifadəsi insanlar artıq dediyim kimi ünsiyyəti itirə bilərlər. Buna razısınız. Və ikincisi deyir, əvvəl insanlar kitablardan bilik alırlar, amma indi internetdən və bunun üstünlükləri və yaxud da çatışmamazlıqlarını görürsünüz. Belə.